Bu da Rex Kollektivi adından şəhidim Mustafa Evrüfət, anası Afət xanımı doğum günü münasibətilə təbrik edirik. Afət xanım, adınız mübarət olsun. Salam Afət ana, Üfət qardaşımın dilə ad gününüzü təbrik edirəm. Afət ana, adınız mübarək. Salam Afət ana, bu Tarakz Dərneyi adından sizin ad gününüzü təbrik edirəm. Allah şəhidimiz Rüfətə rəhmət eləsin. Amin. Salam Afət xanım, sizə ad günün münasibəti ilə təbrik edirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram. Afət xanım, ad gününüz mübarək. Salam Afət xanım, mən sizi şəhid Rüfət Mustafa evinin adına olan bu tarix dərneyinin adından təbrik edirik. Rüfət Mustafa evinin adına olan bu tarix dərneyinin şagirdi Muxtarlı Şəkər. Sizi Afət xanım, sizi ürəkdən təbrik edirik. Allah sizin şəhidlərinizə rəhmət eləsin.